Balaca Qarabağlıq sizsiniz? Deməli belə, bugün sizə Balaca Qarabağlığın müəllifi Səməd Behrəngidən danışmaq istəyirəm. Ümumiyyətlə ki, bu kitabı hamımız eşitmişik. Səməd Behrəngi təkcə yazıcı deyil, o bir müəllim olur və kitablarını yazmaqdan məqsədi uşaqların dilindən anlatmağa çalışmaqdır. Kitabları daha çox uşaq ədəbiyyatı, nağıl olsa da, hansı ki, böyüklərin oxuya biləcəyi nağıllar adlı bir başlığa girə bilər. Səməd Behrəngi bir kitab axtarır və bununla bağlı bir kitab evinə gedir. Həmin kitab evində bir bəy ona həmin kitabın özündə olduğunu və ona verə biləcəyini deyir. Qeyd edim ki, kitabı tam olaraq xatırlamıram, amma söhbətin biraz siyasi, yəni mübahisəli olduğu bir kitabdan getdiyini bilirəm. Və əslində başda Səməd Behrəngi biraz şübhələnir, geri çəkilmək istəyir. Ancaq söhbət başlayır iki insan arasında və Səməd Behrəngi uşaqların əslində hansı ki, kənardan gələn kitablarla, səhv eləmirəmsə o dövrdə Amerikadan gəldi kitablar, həmin kitablarla tədris olunmayacağını, çünki orada uşaqların normalda stolda yediklərini, başqa meyvələrin yediklərini, bir çox nüansı toxunduğunu, amma yaşadıkları yerdə, yaşadıkları dövrdə bu hadisələrin olmadığını, yəni onların daha çətin, bəzən yeməyə bir şey tapmadıkları bir dövrdə yaşadıklarını deyir və bunun onlar üçün bir çarə tapmaq istədiyini dilə gətirir. Və həmin insan Səməd Behrəngiyə bir məsləhət verir ki, sən bir şeylər yaz və bunu uşaqların dilindən yaz ki, onlar bunu başa düşsünlər. Və Səməd Behrənginin Balaca Qarabağlıq hekayəsinin başlanğıcı burada başlayır. Tanış olduğu insan isə Qulam Hüseyn Said olur. Qulam Hüseyn Said İran ədəbiyyatının çox önəmli yazıçılarından biridir. Balaca Qarabağlığın toxumu elə burada atılır əslində və Səməd Behrəngi Balaca Qarabağlığı yazır, ərsəyə gətirir və hansı ki, indi biz də oxuyanda çox düşünürük, içimizdə bir şeylər tapırıq o kitabda. Və bununla bitmir təbii ki, başqa kitabları da var. İstəsəz baxa bilərsiniz. Səməd Behrəngi əslində Arazda boğulmuş tapılır. Bəziləri bunun qəza olduğunu, bəzilərinin bunun bir sui-qəsd olduğunu deyir. Qeyd edeyim ki, Səməd Behrəngi Azərbaycanın oxumlarını bütün bölgələri gəzərək toplayır və fars dilinə çevirir. Yəni bizim üçün də əslində böyük bir iş eləmiş bir yazıcımızdan söhbət gedir. Bu qədər və siz Balaca Qarabağlı oxumusunuz.